Bəli, çox təəssüf ki, Vaşinqtonda keçirilən ikinci uzun müddətli görüş də Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşləri nəticəsiz başa çatdı. Hətta birinci görüşdən fərqli olaraq, may ayında olmuşdu görüşdə, demək 4 gün ərzində, bu dəfə də 3 gün ərzində danışıqlar apardılar. Vaşinqton çox səy göstərir ki, şəxsən dövlət katibi Blinken çox səy göstərir ki, Azərbaycanla Ermənistan nəhayət uzun müddətli sülh sazişini hazırlasınlar. Əgər birinci görüşlərdən sonra Blinken çox optimist açıqlamalar vermişdisə, ikinci görüşdən sonra sizin də vurguladığınız kimi, hansı ki, atəşkəsin pozulması ilə müşahidə olundu, hansı ki, Qarabağdan o separatçıların agresiv bəyanatları ilə müşahidə olundu bu görüş, artıq ABŞ rəsmiləri də biraz optimizmini itiriblər. Artıq onlar da nə dedilər? Azərbaycan və Ermənistan rəhbərlərini təxribatlara uymamağa və sülh prosesindən çıxmamağa çağırdılar. Yəni, onlar da başa düşdülər ki, tərəflər çox təəssüf ki, o uzun müddətli sülhün əldə olunmasından xeyli uzaqdılar. Niyə görə belə oldu? Rusiyanın sayəsində. Rusiya özü ilk növbədə Xankəndində, Qarabağdakı onun uzantıları, 5-ci kolonu, oradakı bütün o separatçı qüvvə, o silahlı qüvvə birbaşa Rusiyaya bağlıdır. Təsadüf deyil ki, Azərbaycanın Müdafiə Nazirliyi, hətta Azərbaycan sərhəd qoşunları Laçın buraxılış məntəqəsini yaradandan sonra da Rusiya dırnaqarası sülh məramlarının erməni silahlı qüvvələrini silahlandırmasının videolarını yayır. Və yeri gəlmişkən, o vaxt biz demişdik ki, o sərhəd buraxılış məntəqəsinin qoyulması bizim dərdimizə tam dərman deyil. Əlbəttə ki, o İrəliyə doğru atılmış bir addımdır. Çoxdan edilməli idi, nəhayət edildi. Amma bununla Azərbaycan hakimiyyəti özünü rahatlatmamalıdır ki, güya artıq bizim tam ərazi bütövlüyümüz təmin olundu. Xeyr, İlham Əliyevin dəvəti ilə Qarabağda yerləşdirilmiş həmin o dırnaqarası sülh məramları nə qədər oradadır, Xankəndi Bakıya tabi olmayacaq, oradakı silahlı qüvvələr də təchizatsız qalmayacaq. Onu elə Rusiya ordusu özü təchizatını təmin eləyəcək. Necə ki, Müdafiə Nazirliyinin təqdim elədiyi videolar bunu sübut eləyir. Bəli, həmin qüvvələr 10.000, 15.000 biz dəqiq bilmirik. Əslində, hökumət dövlətin təhlükəsizliyi ilə məşğul olan kəşfiyyat qurumları onu öyrənməlidirlər. Nə qədər onların sayı? 10-15.000 arası deyək, həmin qüvvələr birbaşa Rusiya tərəfindən idarə olunur. Və ona görə də təxribatların olması ilk növbədə əlbəttə ki, Qarabağda və sonra da Azərbaycan və Ermənistandakı Rusiya 5-ci kolonunun, o cümlədən dövlət hakimiyyəti içindəki 5-ci kolonun səyləri ilə baş verir. Hamı başa düşür bunu. Başa düşməyənlər də nəhayət başa düşsün ki, məhz Rusiya maraqlı deyil ki, Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalansın. Bu iki dövlət bir-birinin ərazi bütövlüyünü tanısın və ondan sonra da Rusiyanın bu dırnaqarası sülh məramlarını yığışıb buradan yola salsınlar. Çünki əgər bizim aramızda sülh olsa, Ermənistan Qarabağda daxil olmaqla bizim ərazi bütövlüyümüzü tanımağını rəsmən imza ilə təsdiq eləsə, biz də Ermənistana qarşı ərazi iddialarımız olmadığını rəsmən təsdiq eləsək, sərhəddə də demilitasiya və demarkasiya prosesi olsa, yəni artıq hamı o mübahisəli əraziləri müəyyənləşdirib həllini tapsa, o zaman Rusiya nə adla qalacaq burada? Buradan gedəsi kim olacaq? Rusiya olacaq. Və Rusiya heç gizlətmədən, siz baxın Rusiya Xarici İşlər Nazirliyinin açıqlamalarına, Mariya Zaxarovanın açıqlamalarına, heç gizlətmədən deyirlər ki, yox, biz buradan getməyəcəyik. Biz asılıb qalacaq, biz imkan verməyəcəyik ki, bu iş bitsin və bizi buradan yola salmaq istəyənləri çox sərt qınıyırlar. Tənqid edirlər ki, nəyə görə istəyir ABŞ, Avropa Birliyi, Azərbaycanla Ermənistan barışsın və bizi buradan Cənubi Qafqazdan yola salsınlar. Baxın, bax, bu qədər açıqdır. Bunu ona görə deyirəm ki, daha doğrusu təkrar vurğuluyorum ki, Azərbaycan hakimiyyətinə xidmət edən bir çox media quruluşları, yandaş o ictimai siyasi xadimlər, dırnaqarası politologlar bu gündə hələ də Putinə, Putinizmə Azərbaycan mətbuatında, sosial şəbəkələrində vəkillik edirlər. Hələ də Əliyev hakimiyyəti ilə Putin hakimiyyətini müttəfiq kimi görürlər və Putinizmə qarşı olan hər şeyi özlərinə qarşı kimi görürlər. Bax, o adamların o vətənpərvərlik hisslərinə toxunmaq istəyirəm ki, bəs sizin vicdanınızı ağrıtmırmı ki, Qarabağ kimi bir problemin bizim xeyrimizə, Azərbaycanın ərazi bütövlüyü şərti ilə, Dağlıq Qarabağdakı o erməni icmasına hər hansı əlahiddə status verilmədən,
Azərbaycan qanunlarını bütün Qarabağ ərazisinə də şamil etməklə bitməsindən ötürü ABŞ, Avropa Birliyi təkid edir, Rusiya buna imkan verir. Bəs siz hansı haqla həmin Azərbaycanın ərazi bütövlüyünün təmin olunmasına imkan verməyən bir işğalçı Cənubi Qafqazı öz marağında saxlamaqdan ötürü bizdə sülhün yaranmasına mani olan qüvvəni burada müdafiə edirsiniz? Hansı haqla? Ona görə də, əziz həmvətənlər, biz bilməliyik ki, bəli, Vaşinqton görüşü zamanı Qarabağda atəşkəsin pozulması, orada insanların, hərbçilərin yaralanması, öldürülməsi, qarşılıqlı olaraq bunun hamısı həmin o sülh danışıqlarını pozmaqdan ötürüdür. Və biz hamımız başa düşməliyik ki, bizim bu qapalı dairədən xilasımız və Rusiyanı regiondan çıxarmağımız təcili qaydada Ermənistanla Azərbaycanın ərazi bütövlüyü şərti ilə sülh sazişini imzalamaqdan keçir. Biz tələsməliyik. Mən bu barədə əvvəl danışmışam. Eyb yox, bir daha təkrarlamaq istəyirəm. Baxın, bu prosesin uzanmağı bizim üçün iki potensial təhlükə yaradır. İki çox mühüm təhlükə yaradır. Bax, indiki konjunktura tam bizim xeyrimizdədir. Bütün dünya Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. Həm də bunu açıq demək lazımdır. Bu yalnız 2-ci Qarabağ savaşındakı bizim hərbi zəfərlə bağlı deyil. Əlbəttə ki, o hərbi zəfər çox mühüm idi. Onu qazanmış hərbçilərimizə biz ömür boyu özümüzü minnətdar biləcəyik. Amma necə oldu ki, həmin o hərbi zəfərdən sonraki elə noyabr ayında 2020-ci ilin, dekabr ayında 21-ci ildə yox, məhz indi Paşinyan açıq şəkildə deyir ki, Qarabağ Azərbaycanın tərkib hissəsidir. Çünki dünya siyasəti dəyişir, əziz həmvətənlər. Rusiyanın Ukraynadakı savaşı və orada əzilməsi bütün dünya düzənini dəyişdirir və Rusiyanın diktə elədiyi əvvəlki şərtlər artıq keçmir. Və o cümlədən, separatizmdən Rusiya imperiyasının istifadə eləməsi daha açıq şəkildə görünür. Necə ola bilər ki, sən Donetskda, Luganskda, Kırımda separatizmə qarşı olacaqsan, Abxaziyada, Osetiyada, Dinestriyanda separatizmə qarşı olacaqsan, amma bir Qarabağda separatizmi dəstəkləyəcəksən? Xeyr, belə şey olmaz. Ona görə də dünya özü, o cümlədən Avropa və ABŞ, öz ənənəvi yanaşmasına korrektə eləyib. İndi onlar daha qətiyyətlə Azərbaycanın ərazi bütövlüyünü tanıyırlar, onu müdafiə edirlər və bugünkü konjunktura bizi tam qane edir. Amma zaman uzansa, bu vəziyyət əldən çıxa bilər. Necə əldən çıxa bilər? İlk növbədə bu, Ermənistanda Paşinyanın devrilməsi ilə əldən çıxa bilər. Deməli, siz bu günlərdə, xüsusən bu Vaşinqton sülh danışıqlarının pozulmasında Vardanyanın nə qədər aktiv rol oynadığını görmədinizmi? Vardanyanı yeni də gətirib yerləşdiriblər Xan kəndində, o güya hansısa ictimai siyasi hərəkat yaradıb, çox agresiv bəyanatlar verir. Hətta vaxtı ilə az qalmışdı ki, Xan kəndini tərk eləsin, 7 nəfərlə qalmışdı Xan kəndində özünün dediyinə görə 8 noyabr gecəsi. Həmin o Arayik Artunyan Rusiyanın ruhlandırması ilə Azərbaycanın meydan oxuyur. Heç bir halda Azərbaycanın tərkib hissəsi olmayacaqlarını vəd edir. Bunu kim eləyir? Rusiya eləyir. Və Rusiyanın proyekti Vardanyanı nəinki Xan kəndində, İrəvanda aparıb hökumət başçısı eləməkdir. Paşinyanın devrilməsidir. Bax, bu bir riskdir bizim üçün. Paşinyanın hazır şəraitdə Rusiya pərəst biri ilə devrilməsi bu sülh danışıqlarını bir neçə illik geri atacaq və ondan sonra da dünya nələr baş verəcək o sonranı işi. İkinci risk. Baxın, bugün hələ Azərbaycana heç bir beynəlxalq təzyiq yoxdur Qarabağla bağlı, Qarabağın o cümlədən Azərbaycanın tərkibində statusu ilə bağlı. Hətta bu yaxınlarda ki, bu Azərbaycan hakimiyyəti bunu tirajladı, Daşnak Sütun Partiyasının adı ilə, biz onu dəqiq bilmirik, o məlumat doğrudur yoxsa yox, Ermənistan rəsmiləri bunu təsdiqləmir. Amma Daşnak Sütun ki, bir məlumat yaydı ki, Marseldəki erməni diasporası ilə görüşdə, hətta Macron özü də deyib ki, mən tək qalmışam dünya miqyasında, sizin hüquqlarınızı müdafiə edəyəm. Bunun özü də göstərir ki, bugünkü dünyanın əsas güc mərkəzi, bizim də inteqrasiya olunmağa can atdığımız həmin Avropa Birliyində, ABŞ-da Azərbaycanın ərazi bütövlüyünə ammasız, ancaqsız dəstək var. Yəni, Qarabağ üçün hansısa əlahiddə imtiyazlar, status filan tələb olunmur. Amma sabahları bu dəyişə bilərmi? Dəyişə bilər. Xüsusilə Azərbaycan hakimiyyətinin, bax ona görə mən hər dəfə bu məsələyə toxunuram, Azərbaycan hakimiyyətinin çox mənasız yerə Fransa ilə öcəşməsi, bir var ki, Fransanın haqsız mövqeyini argumentlərlə təkzib eləyəsən,
Fransada gedib iş aparasan, Fransanı inandırasan ki, sən mənə qarşı münasibətdə qərəzlisən, amma qərəzli olmaya bilərsən. Bir var belə bir siyasət aparasan, bir də var ki, mənasız yerə özəşmə, mən çox narahatam ki, müəyyən zamandan sonra Azərbaycana Qarabağla bağlı, Qarabağdakı erməni icması ilə bağlı əlavə təzyiqlərə gətirib çıxarda bilər. Bax, əziz həmvətənlər, mən Azərbaycan hakimiyyətini də xəbərdar edirəm. Çox narahatam bu məsələ ilə bağlı. Əgər Azərbaycan hakimiyyəti tezliklə bu sülh məsələsində tələsməsə və biz Ermənistanla yaranmış fürsətdən istifadə edib, həmin o Azərbaycanın maraqlarına tam cavab verən sülh sazişini imzalamasa və paralel olaraq Azərbaycanın daxilində böyük bir demokratikləşmə paketinə getməsə Azərbaycan hakimiyyəti, çox təəssüf ki, kaş ki belə olmasın. Amma çox təəssüf ki, o halda Qarabağla bağlı beynəlxalq aləmin Azərbaycandan tələbləri artacaq. Qarabağ erməniləri ilə bağlı. Onlar üçün əlavə imtiyaz istəyəcəklər, əlavə təhlükəsizlik qarantiyası istəyəcəklər, bəlkə əlavə kimlərsə status da istəyəcək. Onun olmaması üçün Azərbaycan ilk növbədə bütün Azərbaycan miqyasında islahatlara getməlidir. Azərbaycanda ümumiyyətlə azadlıqlar təmin olunmalıdır. Erməni köklü vətəndaşdan qabaq hələ bu ölkədəki çoxluq olan insanlara qarşı, bax bu Azərbaycan vətəndaşlığını mübahisələndirməyən, Azərbaycan dövlətinə loyal olan, onu sevən, türkə, talışa, ləzgiyə, tata, udinə, kürdə, hamıya bu hüququ vermək lazımdır. Hamını Azərbaycan dövlətinə hüquq və azadlıqlarla bağlamaq lazımdır ki, o zaman o beynəlxalq güclərin də argumenti qalmasın və biz onlara deyək ki, biz ölkəmizin bütün vətəndaşlarımıza qeyd şərtsiz verdiyimiz hüquq və azadlıqları o xan kəndində yaşayan erməni köklü vətəndaşlara da verəcəyik. Bu da eləməlidir Azərbaycan hakimiyyəti ləngimədən. Digər bir məsələ, ölkədə idarə etmə islahatları aparılmalıdır. Biz hamımız istəyirik ki, Qarabağ məsələsi Azərbaycan konstitusiyası çərçivəsində həll olunsun. Yəni, onlar üçün hansısa əlahiddə bir status verilməsin, onlar üçün hansısa bir imtiyazlar tanınmasın. Amma bunun olması üçün biz nə etməliyik? Bunun olması üçün biz ona nail olmalıyıq ki, ölkədə özünü idarə etmə təmin olunsun. Özünü idarə etmə olmalıdır, normal bələdiyə olmalıdır. Normal bələdiyə olmasa, yenə də bizə təzyiqlər olacaq. Ona görə də Azərbaycana təzyiqlər olmasın deyə Qarabağ məsələsi ilə bağlı, biz özümüz, ölkəmizdə, özümüz, öz istəyimizlə, daxili gücümüzlə, millətin istəyi ilə, hansısa xarici güclərin təzyiqi ilə yox, millətin istəyi ilə islahatlara başlanmalıdır Azərbaycan vətəndaşlarının. O cümlədən Azərbaycandakı ailə hakimiyyətindən narazı olan biz müxalifətçiləri, öz haqqını tələb edən söyüdlü cəmaatının, daş gəzən cəmaatının, bütövlükdə Azərbaycan insanlarının, həmin o tərtər qurbanlarının tələbləri ilk növbədə təmin olunmalıdır ki, ondan sonra da biz dünyanın qarşısına çıxıb deyə bilək ki, ölkəmizin içində hər bir kəsin haqqını, hüququnu verdiyimiz kimi, bundan sonra Azərbaycan vətəndaşlığını qəbul edən erməni kökənli vətəndaşlarımızın da bütün haqq və hüquqlarını təmin edəcəyik. Bunu biz deyəndə bizə inanmalıdırlar. Ondan ötürü ilk növbədə Azərbaycanlıların haqq və hüquqlarına hörmət olunmalıdır.